Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İspanyalı aktrisa Beatriz Alvarez Guerra avtomobil qəzası zamanı vəfat edib. Axşam az xəbər verir ki, hadisə zamanı sükan arxasında Beatriz'in sevgilisi əyləşib. Gölə düşən maşından aktrisanın cəsədi çıxarılsa da sevgilisi sağ qalıb. Məlum olub ki, o sürücülük vəsiqəsi olmadan maşını idarə edib. O hazırda cinayətdə təqsirkar bilinir.